Qapımızı açıb nəsə danışırıq, deyir bacısı özün reklam edir. Mənim reklama nəyə ehtiyacım var? Mən bilmirəm. Mənim nəyimə lazımdır reklam? Mənim nəyimə lazımdır? Mən bacımı qaytaracağam. Reklam olunmuşum. Mən bacımı qaytaracağam. Televiziyada biz reklamımızı mən qaytarmayacağam. Mənə televiziya, mənim bacımdan sonra mənə nə televiziya maraqlıdır? Nə jurnalistika maraqlıdır? O efirdə çıxıram, onun ruhu şad olsun deyə çıxıram bu bir. Sadəcə burdan səslənirəm ki. Və yenə deyirəm. Yenə deyirəm və hamı da bunu bilsin. Kimliyindən asılı olmayaraq bilsin. Məhkəmə zalında o boynu yoğun qalxdı ayağa və hakim də vəkilə sual verdi. Heç bir sübutu olmadan dedi, sən deyirsən ki, qısqancılıq zəminində düzdür, deyir bəli. Tutmuşsan kimlənsə, deyir yox, tutmamışam. Sübutum var, deyir yox. Sübutum var, deyir yox, sübutum yoxdur. Bəs nə var? Bəs nə var? Deyir SMS-lər var. SMS nə SMS? Ay sənin anava nəhlə. O SMS yox, SMS yazışmaları var. Bir orada atları gördüm, elə bizim çox sevgililəridir. Atları görmüşəm. Mənim telefonumda bu dəqiqə 700 dənə kişi nömrəsi var. İndi hamısı mənim sevgilimdir, yoxsa bunun sevgilisidir, onun sevgilisidir. Mənə də kimsə zəng eləyəndə mənim dost danışlarım, təbii ki, mən hamısına can, baş üstə, qurban olum, söz deyirəm, ürəyim deyirəm. İndi o elə cür başlıqlar yazılmalıdır. Hələ məhkəmə davam edir. Ayın 14-ü məhkəmədir. Mən indi bu barədə orada bu haqda kim yayıb? Belə olmayan məlumatı. Mən orada müraciət eləyəcəm. Ambusmana da müraciət eləyəcəm. Və bunun arxasında da kim durur? Kim bizə belə əsəf verir? O da cəzasını alacaq. Necə ki, bacımın haqqında, ölümü haqqında birinci ağzına gələni danışan var. Hal-hazırda sürünür. Hal-hazırda işim də o məhkəmədədir. Onun da görüntülərini mən paylaşacağım. Amma mən deyirəm, mənim bacım kimi, təki bu şov biznesdə hamısı namuslu olardı. Mənim bacımın evin atam alıb. Bağı biz bir yerdə tikdirmişik. Maşını da satıb bacımın borcları mən yarıb qapatmışam. Bu şərəfsiz, bu şərəfsiz. Bacımdan pul alıb aparıb evin kommunallarını göstərməyib, evin kommunallarını çəkib. Gedirsiniz, maraqlanmaq istəyən, geçin şərifli 25-24-də. Komendatı görsün, desin ki, şəhələ burada aya nə qədər pul köçürdü? 1260 manat o. Aparıb neftçilərdə lambarda, bacımın qızıllarını qoyub, lambarda, getdim lambarda da çıxdım. Dedi, gətirdi, satdı. Bu nətər olacaq? Mənim bacıma indi ağızda gələn yazırsınız ki, intim görüntülər, yalansa sənin ata-bataba nəhlət, yalansa sənin belə evindəki arvadıva nəhlət, qızıva nəhlət, kişisənsə sənin üzvə nəhlət, ki o başlıqlarla, o cındır başlıqlarla verdiyiniz o bəzi cındır saytlar nə əldə eləyəcəksiniz? Mənim anamın bu gün bir sözü oldu, mənim atamın da bir sözü oldu ki, bu gün dedi qızım əsəbləşmə. Bizim o boyda, dağ boyda mənim bacım gedib. Elə bir küləkdir. Gedin yazında Gəncədə qardaşı gəldi, evin içində öldürdü bacısını. Niyə yazmırsınız? Elə müğənnilər var ki, anasını evdən bu dəqiqə qovub, qoşulub min dənə pozğun kişilərlə nə işlərlə məşğuldur, niyə gedib yazmırsınız? Fakt müğənninin anası döyür, ərə getmək istəyir. Gedin yazında. Amma mənim bacım namuslu ismətdir. Özüm aparıb toylara özüm gətirmişəm. Atlar qoyub, nə bilim, ədiş-mədiş. Onlar hamısı şərti atlardır. O gedənin dediyi atlardır. Amma sübut yoxdur. Sual verdi hakim. Görmüsən, dedi, yox. Dedi, mən niyə deyir, nə bilim, bilmirəm. Belə oldu da. Hə? Nə deyəcək? Özü qorumaq üçün peysər deyəcək ki, oğurluq eləmişəm. Deyəcək ki, Yaqut məni saxlayırdı. Nusə məni deyəsəydi. Belə suvarın ağari kəndinə gedin, görün o gedənin nə qədər borcları var. Yaqutun içi də verir, dedim açdı inşallah. Axın cəfə, bu nə tək? Bəli, bu açıqlamanı ilk dəfə verirəm mən. Gəlib bacımdan təzədən pul istəyib, bacım deyib, mən o boyda pulum yoxdur. Deyib, onda gedib rentəkardan bir maşın götürəcəm, sən toydan çıxanda səni maşınla vuracam. Bəs ailənin için bilmirsiniz, istintaqın için bilmirsiniz. Burada ölüm hadisəsi olub, mənim evimin işığı sönüb. Cındır-cındır yazdığınız cümlələrə fikir verin. Kimlər də inanmış şərəfdir, onların da evin işığı sönsün. Bəli, o komentlərdə yazırsınız, TikTokda, Instagramda, Facebookda. Buradan səslənirəm, hamısı sizin evinizdə arvadınızın, qızınızın, nəslinizdə nə qədər başı bağlı, başı yaylıqlı var, hamısına geçsin. Yaqudun adına kim ləkə gətirən söz yazacaqsa, deyəcəksə, hamısı bu gündən sonra onun evindəkinə geçsin. Çünki bizim üçün, biz Yaqudu yaxşı tanıyırdıq. Mənim ətrafım hamı yaxşı tanıyırdı. Açıqlamam budur ki, kişi kimi açıqlama verirsinizsə, orada yazıldı ki, Yaqud xanımın nömrələrində SMS ilə bağlı mən şübhə doğurub məni, amma açıqlama yoxdur. Sübut yoxdur. Sübut olmuyor. Siz nətər yaza bilərsiniz? Cəmaatın ailələri var. Götürüb cəmaatın ailələrinin adını yazıblar ki, bununla bunun münasibəti olub.
O nətər yaza bilərsiniz? Mənə bu maraqlıdır. Axı elə bir şey yoxdur axı. Prokuror üzə çıxardı inşallah. Yox, mən özüm indi orada sanksiyaya indi vəkili demişəm, ərizə verəcəm ki, ora ki, mən birinci istəyirdim ki, məhkəmə qapalı getsin. Bax belə cındır yazanlara görə mən istəyirdim məhkəmə qapalı getsin. Olmasa məhkəmədə mən imtina elətdirib ambusmana mən bu sabahları ərizə yazdıracağam. Ali ağır cinayət olub o məhkəmələrin böyüyünə də mən yazdıracağam ki, belə olmaz. Mən hər dəfə belə əsəb keçirtməliyəm. Nəyə görə əsəb keçirtməliyəm, hə? Nəyə görə də? Yəni bu da görə nə? Çünki bizim üçün, mənim üçün maraqlı deyil. Kim nə yazır, cavabı da bilir. Onsuz cavab hamısı da verilir. Mənim üçün maraqlı deyil. Maraqlı budur ki, fakt bu şərəfsiz pula görə mənim bacımı öldürüb. Pula görə öldürüb, atıb boynunun dalına, yəni boynundan atır ki, qısqanmışam. Qısqanan idin, bir ay müğənninin qardaşı ilə nəyə göndərirdin Moskvada qalırdı toyda. Tezdən gəlib mənim qapımı dördün. Kağızlarla, sübutlarla məhkəməyə mən vermişəm. Gəlib kartı alırdın məndən, gedirdin 2000, 3000, 4000 pulu çıxardırdın. Onda sənin yargıda mesaj yazırdın. Qardaşın da sənsən, bacım da hər şeyim sənsən. Onda nə oldu? Allah heç nə demirəm. Kim deyirsə, qınırsa, anar kimi kürəkəni, anar kimi oğlu, anar kimi nə istəyir olsun. İçindən çəksin, deyil, canından çəksin, ləzzətin görsün. Bizim dediyimiz ancaq budur. Buradan, düzdür, mən çox adamda şey eləyə bilərəm, bəzi saytlar var, bəzi sayt rəhbərləri var. Bəzilərinə aiddir. Bir çoxlarına da mən öz təşəkkürümü bildirəm ki, mənim bir zəngimdən başlıqlara, yəni fikrimi bildirəndən sonra başlıqlara düzəliş eləyirəm. Amma başqaların adını orada qeyd eləmişsiniz. Onlar da kimisə atasıdır, kimisə ailəsi var. Ay, sizin bəzilərinizin şərəfinə mən tüpürüm. Axı, elə bir şey yoxdur. Yargıdan haqqında, yargıda müğənni aparıcı ilə də danışa bilər. Yargıd müğənni ilə də danışa bilər. Aparıcı zəng eləyir, müğənni kimi dəvət edirsə. O deməkdir ki, bununla bunun münasibəti var.